Martın 7-sində səhər saatlarından Rusiya ordusu Nikolayevi çoxsaylı raket sistemlərindən vurub. Qazetas xəbər verir ki, bu barədə SAS-Plan məlumat yayıb. Nikolayevi bir neçə reaktiv yayılım atəşi ilə vurublar deyə məlumatda bildirilir. Saat 05:40-a olan məlumata görə Nikolayevdə düşmənin hücumu ilə bağlı təfərrüatlar yoxdur. Daha əvvəl Nikolayevin sədri Aleksandr Sinkeviç bildirmişdi ki, Nikolayev üçün ən çox ehtiyac duyulan yardım dəbilqə və güllə keçirilməz jiletlərdir. Onun sözlərinə görə Rus hərbiçiləri şəhəri hər tərəfdən mühasirəyə alıblar və indi yerli hakimiyyət ehtiyat toplayır ki, blokada zamanı insanlara paylanacaq bir şey olsun. Rusiya sükut rejimi tətbiq edəcək. Qazetas Rusiya Müdafiə Nazirliyinə istinadən xəbər verir ki, sükut rejimi bu səhər Moskva vaxtı ilə saat 10:00-dan qüvvəyə minir. Bildirilir ki, humanitar dəhlizlər Fransa Prezidenti Emmanuel Macronun xahişi əsasında açılır. Mülki əhali Kiyev, Mariupol, Xarkov və Sumi şəhərlərini tərk edə biləcək.